Alik ləqəbli bir şəxsə işə düzəlmə adıyla məndən 5000 pul alıb. O gün bugün yoxa çıxıb. Şəhriyar adlı bir müstəntiq işə aparır. Ay yarım keçməyinə baxmayaraq bizə hələ ki bir məlumat verilməyib. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Şahin Həmidov bildirir ki, Salyan rayon sakini Allahyar Gülüşovun ondan oğlunu işə düzəltmək adı ilə 5000 manat aldığını, lakin sonradan vədlərinə əməl etməyərək onu aldatdığını deyir. Şikayətçi deyir ki, bununla bağlı polisə müraciət etsə də indiyə dək heç bir nəticəsi olmayıb. O kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ayın 5-i avqust mən bir Alex ləqəbli bir şəxsə işə düzəlmə adıyla məndən 5000 pul alıb. O gün bugün yoxa çıxıb. Mən 102 qaynar xəttə zəng edib onun axtarışıyla müraciət elədim. Vətəndaş Alex adlı şəxs orada çoban işlədiyi üçün, boyuna mala baxdığı üçün işi verdilər Səlyan rayon polis şöbəsinə. O və orada Şəhriyar adlı bir müstəntiq işi aparır. Bugünkü günəcən ay yarım keçməyinə baxmayaraq bizə hələ ki bir məlumat verilməyib. Başlı 3 gündən, 5 gündən də bir müraciət eləyirəm, zəng eləyirəm ki, bəs mənim işimlə əlaqədar mənə bir xəbər, hələ axtarırıq deyilir, amma heç bir axtarış getmir, axtarılmır, nəsə bir cavab deyilmir. Uşağı işə düzəlmək adı ilə gəldi ki, mənə dedi ki, bəs imkanım var sənin uşağı işə düzəlmək üçün. Mən də ona allanıb, sabahsızlığımdan deyim, nə bilim, səriştəsizliyimdən deyim belə, pulu ona verdim və indi pulu götürüb gedib tapa bilmirəm. Mən də o pulu man götürmüşəm. Valla mən 2000-2500 əlavə də 2 il 6 ay müddətinə mən o pulu ödəməliyəm. Mənim imkanım yoxdur. Mən ayın 14-ü o ödəniş vaxtıdır. Mən nəyindən ödəyəcəm? Hardan ödəyəcəm bunu? Xahiş edirəm mənə kömək olunsun ki, mən bu heç olmasın o pulu qaytarım, mən bankı bağlayayım. Buradan Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edirəm. Mənim pulu almağıma, bankı geri qaytarmağıma yardım etsin. Xahiş edirəm onu. Kanal 13 olaraq məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru Nizam Həmidovla əlaqə saxladıq. Onun sözlərinə görə Sabirabad rayon Polatdoğa kənd sakini Bəhruz Həmidov avqust ayının 10-da dinin 102 xidmətinə, daha sonra isə Sabirabad rayon polis şöbəsindən Qaragünəy polis bölməsinə ərizə ilə müraciət edərək cari ilin iyul ayının 17-sində Allahyar Gülüşov adlı şəxsin Salyan rayon ərazisində ondan işə düzəltmək vədi ilə 5000 manat pul aldığını və ona qarşı dələduluq etdiyi barədə məlumat verib. Daxil olmuş müraciətlə əlaqədar Sabirabad rayon polis şöbəsinin təhqiqat bölməsində araşdırma aparılıb və toplanmış materiallar ərazi aidiyyatı üzrə Salyan rayon polis şöbəsinin istintaq bölməsinə göndərilib. Hal-hazırda faktla bağlı istintaq bölməsində araşdırma aparılır. Dələduzluq edən şəxsin müəyyən edilməsi və məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir, deyə Nizam Həmidov qeyd edib.